Milli poeziyanın qədim ənənələrini yeni dövrdə yüksək sənətkarlıqla davam etdirmək və qəzəl janrının mükəmməl nümunələrini yaratmaq. Bütün bunlar Azərbaycanda, eləcə də yaxın şərqdə məşhur Qəzəlxan şair kimi şöhrət qazanan Əl-Ağa Vahidin adı ilə bağlıdır. Bugün sənətkarın anadan olmasından 127 il ötür. Əl-Ağa Vahid, mən deyərdim, klasik ədəbiyyatımızın, klasik qəzəlin və klasik ənənə üzərində qurulan qəzəlçiliyin bəlkə də son bayraqdarıdır. Onun yazdığı qəzəllərdə həm Füzulini görmək olur, həm Nəsimini görmək olur, həm Nizamini görmək olur. Həm Azərbaycan cəmiyyətinin sevgiyə, vətənə, dosta, qohuma, qonşuya, dünyaya baxışını görmək olur. Vahid Böyük Vətən müharibəsi illərində yazdığı əsərlərdə döyüş qəzəlləri, qəzəllər kitablarında vətənə məhəbbət, düşmənə nifrət, qələbəyə inam hissləri təbliğ edib. Böyük Füzulinin yadigarı mən özüməm deyərək onun bədii üslubundan, işlətdiyi əruz bəhirlərindən, təsvir və ifadə vasitələrindən, qafiyə və rədiflərindən bilavasitə faydalanıb. Həm də qəzəl janrının mövzu dairəsini xeyli genişləndirərək vətənə, xalqa məhəbbətini sadə, adi xalq dilində əruzun ritmik bəhirlərində qoşa misralarla uğurla şeirə çevirib. 1965-ci il oktyabrın 1-də vəfat edən sənətkarın bədii irsi bu gündə araşdırılır, təbliğ edilir. Əl-Ağa Vahid yaradıcılığı onun büstündə təsvir olunan ağac kimi əzəmətlidir və dərin köklərə bağlıdır. Bu köklərin mənbəyində isə əsl xalq sevgisi dayanır. İllər ötsə də qəzəlləri dillər əzbəri olan sənətkarın ruhuna ehtiramla Nəzrin Əzizli, Heydər Rəsulzadə, Mədəniyyət Xəbərləri.